Ankara, 6 may, Türkiyə, Rusiya və Azərbaycanın dəmir yolu şirkətləri rəhbərlərinin görüşü, Şənlik və Bakı-Tbilisi-Qars yazısı fonunda sənədlərin imzalanması. Tərəflər Gürcüstandan keçəcək magistral haqda müzakirə apardılar, lakin Gürcüstanın iştirakı olmadan. İnanıram ki, memorandumun imzalanması nəticəsində Bakı-Tbilisi-Qars dəmir yolu magistralında yük dövriyyəsi artacaq və layihə kommersiya baxımından daha uğurlu olacaq. Görüşə Gürcüstanı güman ki, dəvət etmədilər. Rusiya Dövlət Dəmir Yolu Şirkətinin məlumatına əsasən memorandum Gürcüstanda Ahalkalakidən Türkiyə kimi ikinci dəmir yolunun keçirilməsi mümkünlüyünü, eləcə də Qarsda lojistik mərkəzinin tikintisi barəsində müzakirə nəzərdə tutur. Bu fonda isə Gürcüstan hökumətində deyirlər ki, Gürcüstan olmadan layihə dəyişikliyi daxil edilə bilməz. Mövcud konfigurasiya ilə lojistik hub Türkiyədə deyil, Gürcüstanda yerləşdirilməlidir. Göründüyü kimi, bu tamamilə fərqli rakursa malik bir görüş idi. Birləşdirici stansiya məhz Gürcüstan ərazisində olacaq. Orada Avropa standartlı dəmir yolu bizim standartlı dəmir yoluna birləşəcək və bu Ahalkalakidə baş verəcək. Biz olmadan heç bir tərəf layihədə dəyişiklik etmə səlahiyyətinə sahib deyil, hələ ki bizə zərər vermək baxımından. Nə haqda müzakirə etdilər və nə üçün Gürcüstan olmadan? Mütəxəssislər güman edirlər ki, bu suallarla hökumət ölkənin strateji əməkdaşları Türkiyə və Azərbaycana müraciət edir. Bununla mütəxəssislər düşünürlər ki, dəhlizə əlavə yüklərin cəlb olması mütləqdir. Bugün üçün magistral test rejimində işlər və potensialın sadəcə kiçik hissəsindən istifadə edir. Diqqət əlavə yüklərin cəlb olunmasına yönəldilməlidir. Məsələn, buğda, dəmir konstruksiyaları, kimyəvi yük və bu yüklər hazırda çox perspektivlidir. Görsənir ki, əsasən də Rusiyadan Türkiyə istiqamətində. Bakı-Tbilisi-Qars magistralında bu il sərnişin qatarının buraxılması planlaşdırılır. Bakıdan qrup 1-ci Tbilisiyə, daha sonra isə Ankaraya keçəcək.